çox böyük tarixdir. Gündür 18 oktyabr 2024-cü il. Bugün bilirsiniz ki bizim müstəqilliyimizin bərpası günüdür. Milli müstəqillik günü idi. Əvvəl adını dəyişdirdilər. Bugün həm də inşallah sizlərin iştirakı ilə Azərbaycanda parlamentarizmin bərpası günü olacaq. Nəzərə alaraq ki, 1 sentyabr 2024-cü ildə keçirilən parlament seçkiləri tamamilə saxtalaşdırıldı. Azərbaycan xalqına öz nümayəndəlik orqanını yaratmaq imkan vermədilər. Bir qrup Azərbaycan vətəndaşı, Azərbaycanda bundan kənarda yaşayanlar belə qərara gəldik ki, Azərbaycan xalqının özünün iradəsini təmsil edən xalq parlamentini təsis edək. Bugün mən hamınızı bugün münasibəti ilə salamlayıram. Təbrik edirəm, uğurlar arzulayıram. Ümid edirəm ki, Xalq Parlamenti Azərbaycan xalqının danışan dili olacaq. Bütün beynəlxalq təşkilatlarda görən gözü və onun hüquqları uğrunda mübarizə aparan bir orqan olacaqdır. Bizim bugün iclasımızın açılışı, aparılması qaydası əvvəlcədən müəyyənləşdirilib. Ona görə də icazənizlə mən bugün təsisçilərin iclasını, bu möhtəşəm günün açılışını eləmək üçün hörmətli bizim aramızdan ən axsaqqal olan hüquqşünas qardaşımız Əli Öset bəyə söz verim. Əli Öset bəy, buyurun, söz sizdə. Əli Öset bəy, mikrofon açsın, zəhmət olmasın. Salam dostlar. Dəyərli konfrans iştirakçıları. Dediği kimi çok elementler bir gündür. Azerbaycan tarihine yazılası bir gün olacak inşallah. Bizim kurucu babalarımız dediği ki Azerbaycan'da ilk Azerbaycan şark bölgesinde ilk Respublikanın günövresini koydular. Allah hər birinə rəhmət eləsin, hər birinə rəhmət eləsin və 1991-ci il oktyabr ayının 18-də də nə qədər uzun müddət Rusiyanın müstəmləkəsi altında qalandan sonra yenidən 1991-ci il 18 oktyabrda Azərbaycanın müstəqillik haqqının Azərbaycan dövləti, müstəqil Azərbaycan dövləti qəbul elədi və bu haqqın təbii ki, hazırlanmasında bir komanda işləyib. Ancaq əsasən bu haqqın hazırlanmasında görkəmli Azərbaycan ziyalısı hörmətli professorumuz Hacı Baba Əzimov. Hacıbaba Əzimovun küsü yerməyi olub, mətni sözlükdə o işləyib, onu da buradan salamlayıram. Ona səhərində müəyyən problemlər var. Can sağlığı arzulayıram. Hesab edirəm ki, ruhən dizinəndir. Sadəcə olaraq onun xəstəliyi imkan vermir. Qardaşa bizə öz səsini, sözünü çatdıra bilsin. Ona şəfalar diləyirəm. Təbii ki, Qurban bəy qeyd elədi. Toplantının məqsədi və səbəbləri barədə sizin hər biriniz, yəni toplantı iştirakçılarının hər birinin ətraflı məlumatı var. Çünki biz dəfələrlə toplaşmışıq, bir yerdə bu məsələləri müzakirə eləmişik. Hesab eləmişik ki, sosial bir sifariş var. Azərbaycanda bütün seçkilər çox uzun müddətdir ki, yəni 1993-cü il 4 iyundan sonra bütün seçkilər hakimiyyət təşkilatları hamısı saxtalaşdırılıb, qeyri-qanuni olub, legitim olmayıb və bu gün də legitim deyil. Biz 1 sentyabrda da, 7 fevralda da prezident seçkilərində, 1 sentyabr parlament seçkilərində bunun şahidi olduq ki, seçkilər saxtalaşdırıldı, total şəkildə saxtalaşdırıldı və Azərbaycan xalqının bütün hüquqları əlindən yenə də alındı. Təbii ki, 30 ildir bu davam edirdi.
artık çok şükür ki Azerbaycan'ın tanınmış ziyalıları, alimleri, muhtelif ziyalı gruplar, değerli insanlar toplaşarak bu karara geldiler ki Azerbaycan'da ictimai siyasi esaslarının siyasi yani parti olmayarak, siyasi grup olmayarak, haradasa alternatif devlet hakimiyeti olmayarak bir tesisat yaransın, kediyata alınsın ve Azerbaycan halkının bütün arzularının yerine getirilmesi istikametinde, yani bu hakimiyetin etmediklerini bu halk için etmediklerini bu halk için etsin. Biz niye bu karara gelmişiz? Niye bu karara geldi ki halk parlamenti yaratılsın? O arada icazenizle bazı fikirlerimi söylerim. Deyilir ki, birinci maddenin birinci hissesinde deyilir ki, Azerbaycan Respublikası'nda dövlət hakimiyyətinin yegana mənbəyi Azerbaycan xalqı kaldırır. Ama biz bütün bu proseslerden ötən 30 müddətində görürük ki, Azerbaycan Respublikası'nda dövlət hakimiyyətinin yegana mənbəyi Azerbaycan xalqı olmuyor. Azerbaycan hakimiyyətini mənimsəyən bir grup insanların, bir grup caniyənin olub və bugün də davam etməkdədir. İkinci bəndində deyilir ki, Azerbaycan halkı Azerbaycan Respublikası ərazisində tamamen kənarda yaşayan Azerbaycan dövlətinə və onun qanunlarına tabi sayılan Azerbaycan Respublikası vətəndaşlarının imkanı ibarətdir. Bu isə beynəlxalq hüquqla müəyyənləşdirilmiş normaları istisna etmir. İkinci maddədə xalqın suverenliyi haqqında maddədə deyilir ki, sərbəst və müstəqil öz müqəddəratını həll etmək və öz idarə etmə formasını müəyyən etmək Azerbaycan halkının suverenliyidir. Ama biz öte müddət ərzində gördük ki, sərbət və müstəqil öz müqəddəratını həll etmək və öz idarə etmə formasını müəyyən etmək hüququ Azərbaycan xalqına tanınmıyor. İkinci bəndində deyilir, Azərbaycan xalqı öz suveren hüquqlarını bilavəsdə ümumxalq səs verməsi, referendum və ümumi qərarlar və birbaşa seçki hüququ əsasında sərbəst, gizli və şəxsi səs vermə yolu ilə seçilmiş nümayəndələr vasitəsilə həyata keçirilir. Ama biz onun da şahidi olduk ki, dəfələrlə olmuş oldu. Ümumiyyətlə bu 30 ildə onun şahidi olmuşdur. Azərbaycan xalqının öz suveren hüququnu bir alətdə ümumxalq səs verməsi yolu ilə həll edə bilməyib. Birbaşa bərabər və birbaşa seçki hüquq əsasında sərbəst, gizli və şəxsi səs vermə yolu ilə öz nümayəndələrini seçə bilməyib və hakimiyyətin idarə olunmasında iştirak edə bilməyib. Onun iştirakına imkan verilməyib. Dördüncü maddədə xalqın təmsil etmək hüququ maddəsində göstərilir ki, xalqın seçdiyi səlahiyyətli nümayəndələrdən başqa heç kəsin xalqı təmsil etmək, xalqın adından danışmaq və xalqın adında müraciət etmək hüququ yoxdur. Amma biz bildiyimiz nədir? Bizim gördüyümüz birbaşa olandan ibarətdir ki, Azərbaycan xalqının səlahiyyətli nümayəndələri adında, o addan çıxış edən kəslər heç birinin səlahiyyəti yoxdur, xalq, çünki xalq tərəfindən seçilmir. Seçkilər tövbədə hər birimizə bunun təksil olunmaz fakt olduğunu bir daha deyir. Altıncı maddədə deyilir ki, hakimiyyətin mənimsənməsinə zor verilməməsi maddəsində. Deyilir ki, Azərbaycan xalqının heç bir hissəsi, sosial qrup, təşkilat və heç bir şəxs hakimiyyətin həyata keçirilməsi səlahiyyətini mənimsənməsidir. Amma biz görürük ki, bir qrup insanlar, Yeni Azərbaycan Partiyası, onun başında duran, aşağısında duran, ortasında duran bütün hamısı, bütünlükdə bir qrup, qeyri legitim olan, Azərbaycan xalqının maraqlarını müdafiə edəməyən bir qrup şəxs Azərbaycan hakimiyyətini mənimsəyib, Azərbaycan dövlətini ələ keçirib. Bizim hüquqlarımız, Azərbaycan xalqının hüquqları tanınmır, hər dəfə pozulur. Və burada həm də göstərilir ki, Azərbaycan, deməli, hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayətdir. Və bu, saxta seçkilər yoluyla hakimiyyət daim olaraq mənimsənilir və xalqa qarşı ən böyük cinayət törədilir.
Ona göre de hesap eləmək mümkündür ve demek mümkündür ki, Azərbaycan hakimiyyətini bugün qəsb eləyənlər xalqa qarşı en ağır cinayeti törədiblər. 55-ci maddə Azərbaycan Respublikası vətəndaşlarının dövlətin idarə olunmasında iştirak etmək hüququ var. Ama biz görürük ki, bizim hüququumuz yoxdur. Azərbaycan xalqının bu hüququ yoxdur. Bu hüquq mənimsənilib, oğurlanıb, seçkilər, satıq köşkilər vasitəsindən oğurlanıb və insanlara, Azərbaycan insanına, Azərbaycan ictimaiyyətinə bu haqlar tanınır. Bu hüququ olan bilavəsində və ya nümayəndələri vasitəsilə həyata keçirilir. Ama görürük ki, biz öz nümayəndələrimizi seçə bilmirik. Qətiyyən mümkün deyil. Hazırki şəraitdən mümkün deyil. Seçki hüququ maddəsi 56-cı maddə. Azərbaycan Respublikası vətəndaşlarının dövlət orqanlarını seçmək və seçilmək, habelə referendumda iştirak etmək hüququ var. Ama biz şahid oluruz ki, Azərbaycan Respublikasında vətəndaşların dövlət orqanlarını seçmək və seçilmək hüququ yoxdur. Rəsmi olaraq, faktiki olaraq yoxdur. 148-ci maddə var. Konstitusiyanın 148-ci maddəsi var. Orada 148-ci maddədə deyilir ki, Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələr Azərbaycan Respublikasının qanunvericilik sisteminin ayrılmaz tərkib hissəsidir. Biz bu maddədən də görürük ki, bizim qoşulduğumuz, Azərbaycanın qoşulduğu, qəbul elədiyi beynəlxalq hüquqi aktlar insan hüquqlarına aid, digər ümumiyyətlə demokratik prinsiplərə söykənən bu beynəlxalq hüquqların heç birinin tələbləri Azərbaycanda yerinə yetirilir. Ona görə də bizim ayrı yolumuz yoxdur. Əliyevlər rejimi xalqın azad yaşamaq hüququnu tanımır. Bütün hakimiyyət qurumları və dövlət strukturlarına rəhbərlik, tələbəylik hökm sürür. İnsanlar heç bir instansiyada pozulmuş hüquqlarını qoruya və bərpa edə bilmir. Hakimiyyət xalqın adam balası kimi yaşamasına heç bir şans tanımır, imkan vermir. Hakimiyyətin bütün qolları dəfələrlə seçkilərin total saxtalaşdırılması yolu ilə qeyri-qanuni yollarla qəsb edilir. Belə bir situasiyada hakimiyyətin qeyri-qanuni yollarla mənimsənilməsinin qarşısının alınması, hakimiyyətin xalqa qaytarılması məqsədi ilə xalq parlamentinin yaradılması ideyası zəruridir, çox parlaqlı bir ideyadır, sosial sifarişdir, belə hesab eləmək olar. Və Konstitusiyanın 1-ci, 4-cü, 6-cı, 54-cü, 55-ci, 56-cı maddələrinin tərəf və göstərişlərinin anı uyğundur və qanunudur. Azərbaycan Respublikasının son 30 illik müstəqillik dönəmində Konstitusiyada nəzərdə tutulan xalq hakimiyyəti və dövlətin əsasları ilə bağlı norma və prinsiplərin kobud surətdə tapdalanması Respublika ənənələrindən bakı imtina hakimiyyətin mənimsənilməsi və bir halda cəmləşməsi, ölkədə mütləqiyyət rejiminin qurulması, keçən müddət ərzində azad və ədalətli seçkilərin keçirilməməsi Azərbaycan Xalq Parlamentinin təsis edilməsini zəruri edir. Bu parlament pasportu nədən ibarətdir? Parlament biz necə başa düşdük? Azərbaycan Xalq Parlamenti xalq və dövlət maraqları naminə demokratik, azad və ədalətli seçkilər əsasında seçilmiş Azərbaycanda demokratiya, insan haqları və qanunun aliliyinin bərpasını xalq tərəfindən seçilmiş legitim hakimiyyətin formalaşmasını hədəfləyən ictimai siyasi təsisatdır. Azərbaycan Xalq Parlamenti dövlət, paralel dövlət strukturu, siyasi partiya və ya partiyalar birliyi deyil və xalq kütlələrinin dövlətin idarəçiliyində iştirakının təmin edilməsinə, xalq hakimiyyətinin bərpasına yardım etmək məqsədilə yaradılır. Azərbaycan Xalq Parlamenti öz fəaliyyətini Azərbaycan Respublikasının konstitusiyasının demokratik prinsipləri özündə etiva edən müddəaları, Azərbaycan Respublikasının qoşulduğu beynəlxalq aktlar və bu nizamlarına əsasında həyata keçirəcək inşallah. Bir məsələni də diqqətinizə çatdırın. Bugün təbii ki, bizim bu toplantımız, bu konferansımız 18 oktyabrda başlayır. Bu, Azərbaycanda müstəqilliyi haqqının qəbul edildiyi tarixdir. Bu da hesab edirəm ki, çox bugünkü toplantımızda xüsusi əlamətlər etməkdədir.
Mən təhrid edirdim ki, Azərbaycanın ərazi bütövlüyü və suverenliyi uğrunda şəhid olanların xatirəsini bir dəqiqə alıb üçün tutar, yad edək. Onlara əhmət oxuyur. Allah hamısına rəhmət eləsin. Allah rəhmət eləsin. Nazirlərimizə şəfa diləyək. Allah onlara da can sağlığı versin. Amin. Deməli, toplantının məqsədi və səbəbləri barədə hər birimiz məlumatlayıb. Mən istəyirəm ki, toplantını rəsmi olaraq açıq elan edəm. Ona görə də istərdim ki, Azərbaycan himnini alacaq. Azərbaycan himninin səsləndirilməsini sonradan xahiş edirəm onu Yaşasın Azərbaycan. Yaşasın bayrağımız. Buyurun. Davam edin. Mikrofon açın. Ərsəd bəy, mikrofon açın. Tələsməyin. Dəyərli dostlar, hörmətli konfrans iştirakçıları, bizim konfransımızı idarə etmək üçün təbii ki, sədr və yaxud da sədarət seçilməlidir ki, konfransımızı aparsın. Onun üçün deməli, biz əvvəldən məsləhətləşmişik, təsisçilərlə də bir yerdə bu məsələni müzakirə etmişik. Təşəbbüs qrupunda da məsələni müzakirə olunub. Qərarə alınıb ki, 3 nəfərdən ibarət sədarət seçilsin. Və belə bir təklif edilir ki, Namizəd Sətarov, Qurban Məmmətli və Paxan Əbilovdan ibarət sədarət seçilsin. Məsələlərə necə baxırsınız? Xahiş edirəm, bu barədə münasibətinizi bildirin və yaxud da ki, etirazınız yoxdursa bu üç nəfərin sədarətli seçilməsinə bu əl işarəsinə vurun, səs verin, razılığınızı bildirin. Abid bəy, deyəsən, Pənhəliyev söz istədi. Xeyr, düşünürəm ki, səs vermək üçün. Çünki hal-hazırda səs vermə prosesidir.
Əl qaldıranlar səs vermə məqsədi ilə qaldıra bilər. İnşallah təhsilçilərin çıxışı hissəsində hər kəsə söz verəcək. Düşünürəm ki, Yusif bəy səs vermək üçün qaldırdı o əlini. Daha hazırda 42 üzv istəyirəm. 42 nəfər iştirak edir. 42 nəfər iştirak edir. Burada səs verməyən kimsə görmürəm. Hesab edirəm ki, yekdirliklə. Bəlkə mən görmədiyim bir şeylər var. 33 nəfər. Siz görürsünüz mü Adil Bey? Ben görürüm 33 nəfər səs verdi bu məsələyə. Yekdirliklə də elə mi? Bəli, 42 nəfərdən 33 nəfər qəbul edildi. Təşəkkür edirəm, qəbul edilir. Zəhmət olmasa, sədarət öz yerini tutsun və işinə davam edin. Təşəkkür edirəm hər birinizə. Əlləri yenirək gəlsin. İcazənizlə, sədarətin bir üzvü kimi Namizə Səfərov konferansımızı davam etdirim. Hər şeydən əvvəl konferans iştirakçılarını salamlayıram. Həmçinin də bizi izləyiciləri, izləyənləri və Azərbaycan xalqını salamlayıram. Güman edirəm ki, bizim bugünkü təşəbbüsümüz, başlanıcımız, xalqımız, vətənimiz üçün yeni nəsə ortaya qoyacaqdır və dövlətimizin düşdüyü bu ağır vəziyyətdən çıxış yolları birlikdə arayacaq. Dostlar, bizim vaxtımız var. Çıxışlar zamanı fikirlərimizi ifadə edəcəyik. Mən demək istəyirəm ki, bizim bu təşəbbüsümüz, yəni Azərbaycan Xalq Parlamenti yaratmaq təşəbbüsümüz cəmiyyətdə yüksək qarşılanıbdır. Təşəbbüsümüzü dəstəkləyənlər həddən artıq çoxdur. Bizə ayrı-ayrı bu parlamentin üzvü ola bilməsələrdə bizim bugünkü konferansımızı salamlayan ayrı-ayrı şəxslərdən təbrikler daxil olubdur. O cümlədən də bugün 18-ci oktyabrdır, milli müstəqilliyimizin bərpası günüdür. Bizim adı çəkildi Azbala Əzimov kimin hörmətli millət vəkilimiz, Mətləb mütəllimli kimi hörmətli millət vəkillərimizdən bizim bugünkü konferansımıza və başladığımız işə təbriklər daxil olubdur və uğurlar dilənirdi. Dostlar, konferansımızı başlamaq üçün hər şeydən əvvəl məlumat verim ki, Xalq Parlamentinin təsisçiləri hal-hazırda 60 nəfərdirlər. Lakin bugünkü gün elan olunduğu kimi bu konferansda 42 nəfər iştirak edir. Texniki səbəblərdən, ümumiyyətlə, bilirsiniz, olduqca çətindir bu konferansı keçirmək. Əla olardı ki, Azərbaycan dövləti bizim üçün Bakı şəhərində gözəl bir konferans zalı ayrı-ayrıdır və biz o konferans zalında bu başlanğıcımızı gözəl, normal şəkildə həyata keçirəkdik. Çox təəssüf ki, Azərbaycan hökuməti insanların söz hüququnu tanımır, toplaşmaq hüququnu tanımır və bugün texniki imkanlardan məhdud texniki imkanlardan istifadə edərək biz bu konferansımızı onlayn formasında keçiririk, elektron formada keçiririk, internet vasitəsilə bütün Azərbaycana nümayiş etdiririk. Dediyimiz kimi, bugün konferansda 42 nəfər iştirak edir, yəni bunlar Azərbaycan Xalq Parlamentinin təsisçiləri sırasına daxil olan insanlardır. Mən bu şəxsləri Azərbaycan xalqına təqdim etmək üçün sözü təşəbbüs qrupundan parlamentin üzvlərindən Abid Qafarova və Rəşad Dadaşova verirəm. Onlar verilən imkan daxilində bizim bugün konferansımızda iştirak edən şəxsləri xalqa təqdim etsinlər. Üzr istəyirəm Abid bəy. Təşəkkür edirəm Namizəd bəy. Mən bir məsələni yazı sonra katibliyi seçək, sonra konferans iştirakçılarını elan edəyərik. Buyurun. Deməli, katiblik ilə bağlı büyüncü konferansı həyata keçirmək üçün, qeydiyyat aparmaq üçün katibli ilə bağlı aşağıdakı heyətə təklif var. Abid Qafarov, Deymur Eminbəyli, Tural Sadıqlı, Rəşad Dadaşov, Leyli xanım Şərifzadə. Əgər hörmətli namizədə mümkünsə səsə qoyaq, təsdiq edilsin, sonra növbəti məsələ keçək. Buyurun, düzdür. Səs verək. Mən... Üzr istəyirəm, mən fikir bildirmək istəyirəm öz namizədliyimlə bağlı katibliyə.
Mən geri götürürəm və başqa bir yoldaş təklif edirəm. Etiraz etmişsinizsə, Əli Quliyevi sədarət heyətində görmək istəyirəm. Əli bəy də fikir bildirə bilər. Təşəkkür edirəm. Təşəkkürlər. Təşəkkürlər Tural bəy. Mən hesab edirəm ki, etiraz yoxdur. Əgər təklif edilən heyətə etiraz yoxdursa, katiblik işinə başlasın. Kimin etirazı var, əl qaldıra bilər. Abid bəy, səs verməli nəticələri barədə xahiş edirəm, məlumat verəsiniz. Üzr istəyirəm, bir kəsin mikrofonu açıqda onu qoyub bağlayayım. Zəhmət olmanızı xahiş edirəm, heç kim mikrofonları açmasın, belə olduğu halda efirdə bir neçə səs olur və bu işə mani olur. Atıxan bəy, üzr istəyirəm, siz dediniz ki, kimin etirazı varsa əl qaldırsın, amma kim bunu dəstəkləyirsə əl qaldırsın, yəni bu belə olmalıdır ki, çünki səs vermə yalnız bu yoldan keçirmək olur. Üzr istəyirəm, formulirovkanı dəyişim. Kim elan edilən katibliyin heyətinə razıdırsa, əlini qaldırsın. Mən üzr istəyirəm, sahib məlumatımız tez-tez açılır. Xahiş edirəm, açmayam. Əks halda sizi çıxarmalı olacaq. Artıq dərəcədə xahiş edirəm. Təşəkkür edirəm. Buyurun, səs vermədə əlləri qaldırın. Mən özüm çalacağım əlləri sayandan sonra. Buyurun. Yəni, məndə şu soru, bunu görə artıq enerjim də bitir. Təşəkkür edirəm. 40 nəfər hal-hazırda iştirak edir. Çox güman ki, bir nəfər sahib Məmməd bəy və digər kimsə çıxdı, yəqin ki, qoşular. Və 40 nəfər iştirak edənlərdən hal-hazırda 32 nəfəri bu katibliyin lehinə səs verdi. Ümid edirəm ki, texniki səs verməli və katiblik təsdiq edildi. Buyurun, mən sözü Namizəd bəyə verirəm. Mikrofon. Namizəd bəyə mikrofon. Atakan bəy, çox sağ olun. Mən bundan əvvəl qeyd etdiyim kimi ilk növbədə biz konferans iştirakçılarını, yəni xalq parlamentinin təsisçilərini xalqa təqdim etmək üçün sözü verən Abid Qafarova və Rəşad Dadaşova. Təşəkkür edirəm Namizəd bəy. İndi isə izləyicilər, biz bir-bir burada hazırda təsis konferansında iştirak edən insanları proqramda da bir üstünü gördük ki, əlif basırası ilə düzülüb. Birinci özümüzdən başlayıdı onda. Buyurun Rəşad bəy. Rəşad bəy, mikrofonu açın, Zəhmədim. Buyurun, bəli. Təşəkkür edirəm, Abid bəy. Deməli, iş sizin təqdimatınızdan başlayıram mən. Abid Qafarov, ali təhsilli, neft mühəndisidir. Hal-hazırda Almaniyada yaşayır. Əli Quliyev. Rəşad bəy, davam etdirin. Mən davam etdirəm, siyahı həddən soxdu, ona görə mən saxlansın, ona görə bir bazı səbəb olmazdı xahiş edirəm. Əli Quliyev, ali təhsilli həkimdir, hal-hazırda Ukraynada yaşayır. Əli Həsən Sadıqlı, ali təhsilli hüquq müdafiəçisi, hal-hazırda Bakıda yaşayır. Aslan Mehdiyev, ali təhsilli hüquqçu, hal-hazırda Berlində yaşayır. Atakan Əbilov, ali təhsilli hüquqşünas, hal-hazırda Hollandiyada yaşayır. Tural Sadıqlı, ali təhsilli şərqşünas, hal-hazırda Fransa yaşayır.
Babək Hüseynli, orta təhsilli, hal-hazırda Azərbaycanda yaşayır. Eldar Həmidov, ali təhsilli inşaat mühəndisi, hal-hazırda Azərbaycanda yaşayır. Eldar Abdullayev. Eldar Abdullayev, görüntü yoxdur, yarından ona görə üzr istəyir. Eldar Abdullayev, ali təhsilli hüquqşünas, hal-hazırda Azərbaycanda yaşayır. Buyurun, indi Eldar Həmidov. Buyurun, Rəşad bəy. Eldar Həmidov, ali təhsilli inşaat mühəndisi, hal-hazırda Almaniyada yaşayır. Eldar Subhanverdiyev, ali təhsilli coğrafiya biologiya ixtisası üzrə mütəxəssisdir, hal-hazırda Azərbaycanda yaşayır. Üzr istəyirəm, Fərhad bəy, zəhmət olsa kameranızı açın. Səbirli olun, Rəşad bəy, üzr istəyirəm. Fərhad bəy, zəhmət olsa kameranızı açın. Fərhad bəy, səhv etməyəsə başlayalım. Fərhad bəy, digər bir dənə kamerası da olmalıdır. Siz elan eləyin, keçin, ne yapıyor? Aha, buyurun, Rəşad bəy. Fəhrəddin Neftiyev, ali təhsilli, zəhsən, üzr istəyirəm, bayaq qeyd etmişəm. Tapa bilmədim onu. Fəhrəddin bəy, əlinizi üzrdən çəkin ki, sizi Azərbaycan xalqı gözü təmiz görsün. Fəhrəddin Neftiyev, ali təhsillidir, hal-hazırda Almanya, Amerikada yaşayır. Hafiz bəy, deməli, İsmailovdur, səhv etmirəmsə, Hafiz İsmailov, ali təhsilli idarə etmə və hüquqşünas fakültəsindir, hal-hazırda Rusiyada yaşayır. Hafiz bəy Rusiyada yaşayır? Deməli, İlmar Quliyev, ali təhsilli filoloqdur, hal-hazırda Azərbaycanda yaşayır. İlvan Hüseynli, ali təhsilli, İqtisadiyyatın Təşkili və İdarə Etmə Fakültəsini bitirib, Xural TV-nin əməkdaşıdır, hal-hazırda Rusiyada yaşayır. Leyli Məmmədova, ali təhsilli, mühəndis, hal-hazırda Amerikada yaşayır. Leyli Şərifova, yoxsa Məmmədova? Mikrofonu, Leyli xanım, mikrofonunuzu açın zəhmət olmasa. Qrupda Məmmədova yazmışdı. Məmmədova yoldaşımın familiyasıdır. Şərifova qızlıq familiyamdır. Çox sağ olun. Dəqiqləşdiyiniz üçün. Dəqiqləşdiyiniz üçün. Rəşad bəy, davam edin. Bəli, Mahil Abdullayev, ali təhsilli. Rəşad bəy, atalarında elan etsəydiniz daha yaxşı olardı. Soyadı, adı, atası, papadı. Qeyd olunmayıb, ona görə üzrə hesablayasınız. Marif Ağa Məmmədov, ali təhsilli, texniki mühəndisdir, hal-hazırda Almaniyada yaşayır. Namizəd Səfərov, ali təhsilli hüquqşünas, hal-hazırda Azərbaycanda yaşayır. Nizami Abdurazakov, ali təhsilli tarixçi, hal-hazırda Azərbaycanda yaşayır. Qalib Ağayev, ali təhsilli fizik, hal-hazırda Azərbaycanda yaşayır. Qələndər Muxtarlı, ali təhsilli tarixçi, hal-hazırda Azərbaycanda yaşayır.
Qurban Məmmədov, ali təhsilli hüquqşünas, hal-hazırda İngiltərədə yaşayır. Üzr istəyirəm, Rəşad bəy. Ramaz bəy, zəhmət olsa kameranı açın. Ramiz bəy, zəhmət olsa kameranı açın. Ramiz bəy, soyadı necədir? Yazılıb. Orucov. Ramiz Orucov, ali təhsilli mühəndisdir, hal-hazırda Azərbaycanda yaşayır. Görsən mədir? Ramiz Orucov görsən mi? Kimdir? O onu tamaşaçı el eləyin ki tamaşaçı görsün onun yüzdən. Kamera xahiş edirəm hamıdan çox xahiş edirəm kamera açanda bir baxın harda oturmuşsunuz işıqlanır yoxsa göz göstərirsiniz yoxsa yox. Lütfən nəzərə alın ki bütün dünya bu dəqiqə baxır. Bu bir tarixi hadisədir dostlar. Gələcək nəsillər sizi burada necə özünüzü görürsünüz ekranda elə də xatırlayacaqlar. Ağzı tamam edək. Əlbəttə. Ramiz Adışov, ali təhsilli hüquqşünas, təbəssülü, hal-hazırda Azərbaycanda yaşayır. Buyurun, Rəşad bəy, növbə sizin də özünüzü təqdim edin. Mən imkan da özümü görmədi. Rəşad Dadaşov, ali təhsilli tarixçi, hal-hazırda Azərbaycanda yaşayır. Mən de imkan da özümü görmədim. Tamam. Rasim Əlizadə, dəmir yol mühəndisi, hal-hazırda Rusiyada yaşayır. Bu sürətin işləmək lazım, dostlar. Razi Kərimov, orta təhsilli, hal-hazırda Azərbaycanda yaşayır. Soyadı görünmür. Rəhim Mirzəyev. Rəhim Mirzəyev, ali təhsilli metodist, Almaniyada yaşayır. Hər kəs özünü də təqdim edə bilər. Görə bilmirsinizsə, insanlar özlərini təqdim edə bilərlər. Mobil telefonlarda soyad göstərmir, tam olaraq. Biz onları çətinliyi çəkirək. Ona görə də xahiş edirəm, ekrana kimi böyüdürsünüzsə, özünü təqdim edəsin. Şahəddin Eyvazov ali təhsillidir. Televiziya və kino rejissoru fakültəsini bitirib. Eyvazov TV-nin rəhbəridir. Hal-hazırda Fransada yaşayır. Şəmsəddin Cəmiyyət. Şəmsəddin bəy, özünü təqdim edəsin zəhmət olunsa. Mikrofon açır, Şəmsəddin. Satışmazlıq var. Ali təhsillidir. Şəmsəddin Cəmiyyət. Azərbaycan İnşaat Mühəndisləri İnstitutunu bitirmişəm. Hal-hazırda İsveçdə yaşayıram. Təşəkkür edir. Buyurun, Telman Salmanoğlu. Telman Verdiyev, ali təhsilli hüquqşünas, hal-hazırda Stokholmda yaşayır. Buyurun, Təranlı xanım Səfərsov. Yoxlanda görünmədi. Təranlı Səfərsov, Bakı Kooperasiya Universiteti, mühasibat üsotu, hal-hazırda Azərbaycanda yaşayır. Teymur Eminbəli, ali təhsilli texniki mühəndis, hal-hazırda Sifisdə yaşayır. Vagif Əhmədov, ali təhsillidir, hal-hazırda Azərbaycanda yaşayır. Elxan bəy bizim qonağımızdır, yəni təhsilçilərdən deyildi. Elxan Nuriyev, hal-hazırda Ukrayna Ali Radasının rəsmi əməkdaşıdır. Buyurun, Elxan Qaynasa demək istəyirdi. Elə o demək istəyirdim ki, hər şey Allahdandır. Uğurlar arzu edirəm və
bu cümlelerin üst üste düşmesi, mən Allah şahidiyim bir dost kimi, kömək kimi. Ki 3-4, bir aydır hansı əziyyətləri çəkirsiniz, mən təhsilçilərin hamısını təbrik edirəm. Gözümüzün önündədir, Ukrayna parlamentindən geri qalmışsınız. Ukrayna tərəfi sizi salamlayır və biz hər zaman sizin yanınızdayıq. Azərbaycan dünyanın göbəyidir, Azərbaycan dünyanın ortasıdır. Uğurlar da mən başlanğıcı görəndən sizi deyirlər, hər şey görsəniz, uğurlar olsun. Təşəkkür edirik. Abid Bey, devam edirik. Xadirə Cəbrayilova ali təhsilli kimya elmləri namizədidir, alimdir. Bu qədər Rusiya Neft Qaz Universitetinin dosenti, elmi və pedagoji fəaliyyəti var. Hal-hazırda Rusiyada yaşayır. Xuraman Qafarova ali təhsilli filoloqdur. Hal-hazırda Azərbaycanda yaşayır. Zeynettin Abdullayev. Bir dakika. Zeynettin Abdullayev, ali təhsilli filoloqdur, hal-hazırda Azərbaycanda yaşayır. Namik Aliyev, ali təhsilli iqtisadiyyatçıdır. Yaşadığı yer qeyd olunmuyor. Üzr istəyirəm, bu da gecikmənə səbəb bəzi adda yazılar gedir, adların üzərindən keçir, ona görə mən o adı gözləyənə qədər biraz keçikmə olur, üzr istəyirəm. Oktay Ömərov, ali təhsilli mühəndisdir, hal-hazırda Rusiyada yaşayır. Yusuf Banaliyev, ali təhsillidir, Qaqarın adına Yüngül Sanayi Fakültəsini bitirdi, hal-hazırda Rusiyada yaşayır. Təşəkkür edirəm, Rəşad bəy, Namizəd bəy, bitdi, yəni hal-hazırda... Bir dəqiqə gəlmişiz, İrem bəy, hal-hazırda qaldırır. Bizim burada bir qardaşımın adı düzgün getmədi. Hafiz dediyimiz yazılıb, ama onun adı düzgün getmədi. Öz etiraz elədi, ama fikir verilmədi. Nəsə, xarş edin, özünü təqdim eləsin. Yenidən bax, bu qardaşım var. Mən Mövsünov Hafiz, ali təhsilli, pedagoji universiteti qurtarmışam, Bakı şəhərində yaşayıram. Çox sağ olun. Dostlar, nəzərinizə çatdırım ki, sıralarımızda olan şəxslərdən bir neçəsi hal-hazırda siyasi məhbus kimi həbsdədirlər. Mən xahiş edərdim Rəşad bəydən və Abid bəydən ki, onlar barəsində də qısaca məlumat versinlər. Təşəkkür edirəm Namizəd bəy. Hal-hazırda siyasi məhbus həyatı yaşadığına görə, amma buna baxmayaraq bizim qurduğumuz və təhsil etdiyimiz Azərbaycan Xalq Parlamentinə dəstək olan və adını təhsilçilər sırasında görmək istəyən Əvəz bəy Zeynalını qeyd eləmək istəyərdik. Əvəz bəyi də hamısı tanıyır, Qural dilinin təhsilçi və rəhbəridir, ali təhsillidir və qısası da jurnalistikada hal-hazırdan Azərbaycanda Əliyevlər rejiminin əsirliyindədir. Digər bir iştirakçı da hal-hazırda xanımı burada var, Rıza bəy Səfərsoy, Milli Müqavimət Hərəkatının İdarə Heyətinin üzvüdür. O da fəxrimizdir, Azərbaycan Respublikası 1990-cı illərdə Qarabağ müharibəsində iştirak edib qazidir və siyasi fəaliyyətinə görə şəhərlənərək həbs olunub, hazırda Əliyevlər rejiminin əsirliyindədir. Və əlbəttə ki, bu bəylər özləri də bir yanımızdadır və təhsilçilər arasında sadəcə bəlli səbəblərə görə iştirak edə bilmirlər. Buyurun, Namizəd bəy. Çox sağ olun. Dostlar və bizi izləyənlər, Azərbaycan xalqı, hər şeydən əvvəl sizin nəzərinizə çatdırım ki, bugünkü konfransımızın ən başlıca məqsədlərindən biri Xalq Parlamentinin yaradılması ilə dair qəbul olunmuş bəyannamədir. Bu bizim əsas sənədimizdir. Bu sənədin üzərində təhsilçilər bir ay ərzində işləyiblər. Bugün o sənədi sizin qarşınıza çıxarıb elan edəcəyik və sonradan bu sənədin əsas müzakirəsi gedəcəkdir. Bundan başqa gündəliyə Azərbaycan Xalq
parlamentinin nizamnaməsi və digər dünya ölkələrinə xalqımıza müraciətləri səslənəcəkdir. Sonda isə biz həm Azərbaycan Xalq Parlamentinin təsis olmasının zəruri edən səbəblər, ümumiyyətlə ölkədəki ictimai-siyasi vəziyyət barəsində çıxışlar olacaqdır və bu çıxışlardan sonra biz Azərbaycan Xalq Parlamentinin təsis qərarını qəbul edəcəyik. Abid bəy, mümkünsə gündəliyi səsə qoyun. Təşəkkür edirəm namizəd bəy. Deməli, əziz konferans iştirakçıları, üzr istəyirəm, bu kimdəsə mikrofon açıldı, bir dənə əvvəlcə onu kontrol edək. Hörmətli konferans iştirakçıları, bugün bizim konferansımızda, deməli, gündəliyini elan edeyim. Artıq tüm təsisçilərlə, iştirakçılarla tanış olduq və növbəti bizim addımlarımız bu olacaq. Azərbaycan Xalq Parlamentinin bəyan olunması haqqında bəyannamə və o Rəşad bəy tərəfindən səslənəcək, ondan sonra onu səsə qoyub qəbul edəcək. Növbəti addım nizamnamənin təqdimi Qurban bəy Məmmədli təqdim edəcək və ondan sonra yenə də səsə qoyub onu qəbul edəcək və sonra təsisçilərə çıxış üçün maksimum 3 dəqiqə olmaq şərti ilə söz verəcək və sədarət də mən özüm də, yəni katib olaraq vaxta riayət olunmasına nəzarət edəcək. Çox rica olunur ki, 3 dəqiqəni keçməyək. Çünki insan sayı çoxdur, iştirakçı sayı çoxdur. İzləyicilərdə yormaq olmaz. Növbəti addım təsis olunma səsə qoyulacaq və Atıxan bəy təsis olunmanı elan edəcək və daha sonra isə seçki komissiyasının üzvlərinin seçilməsi və təqdim olunması. Və sonda keçiriləcək seçkinin günü elan olunacaq və bununla da konferans yekunlaşacaq və sədarət öz yekun çıxışı ilə çıxış edəcək. Buyurun, namizəd bəy, etiraz eləmişsinizsə, elə gündəliyin növbəti addımına keçək. Gündəlikdə... Mən üzr istəyirəm, üzr istəyirəm. Namizəd bəy, mikrofonunuz bağlıdır, sizə müraciət edirəm. Bir dənə açın, sonra hər kəs danışar. Buyurun. Hesab edirəm ki, gündəliyi təsdiq etmək üçün səsə qoysun. Namizəd bəy, olar bir kəlmə. Buyurun. Axşamınız xeyir olsun, əziz dostlar. Təsisçilər sırasında olan bizim təsisçilərdən 2 nəfəri oxunmadı. Onlardan biri Brüsseldə yaşayan bizim gözəl şairimiz Sadar Şəkərlidir. O xəstə olduğundan xahiş edib ki, mənim salamlarımı çatdırın və mən təsisçilər siyasında qalıram. İkincisi, bizim tarixçi filosofumuz Əlisa Nicat. Bugün də mən ondan danışdım. Texniki səbəblər üzvbatından qoşula bilmədi və xahiş elədi ki, həm sizi təbrik elədi, həm bütün xalq parlamentində. Həm də dedi ki, mən təhsilə siyasında qalırım. Sağ olun. Və çox sağ olun. İcazə versiniz, mən də Namizəd bəyə eyni məsələyə toxunum. Olar mı? Buyurun. Aydın bəy, Ələkbərli də texniki səbəbdən deyir, səhərdən qoşulmaq istəyirəm, qoşula bilmirəm, qəbul edəmirlər mənə. Ona görə o da deyir ki, mənim adım təhsilə siyasında olsun. Bir də Kəmalə xanım qoşula bilmir. Desən mənə, yadır bilmir, Kəmalə xanım burada diyorsun, ama deyir, qoşula bilmirəm. Ona görə bu iki məsələni istəyirəm, xahiş edirəm. Bir də evet mikrofonu almışkən İradə xanım Əliyeva İsveç bölgə parlamentinin üzvüdür. O xanım da təbriklər göndərir bizə və uğurlar arzulayır. Sağ olun.